Evi talan edib pul apardılar. Ha, hə, təyyarə. Buradan keçiblər içəri, gətirib ayaqqabının birini bura qoyublar. Bir palçıqlı ayaqqabının birini bura qoyublar. Ayaqları soyunublar ki, səs olmasın. Səs olmasın. Birini də bura qoyublar. Ayaqqabını çıxartıb qoyublar bura stolların üstünə. Oradan gəliblər, otaqları gəziblər. Görürlər ki, otaqlarda adam yatıbdır. Deməli, otaqlardan çıxıblar yuxarı. Yuxarıdan götürürlər də buna. Yox, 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 aşağıdan götürürlər. Aşağıdan, buradan? Buradan götürürlər. Buradan evin bu şıkkattan buradan 1200 manat pul götürüblər. Hadisə Bərdədə baş verib. Naməlum şəxs və ya şəxslər rayonun Qazqurdalı kəndində Tofiq Qəribova məxsus evdən oğurluq ediblər. Oğrular gecə saatlarında evə pəncərədən daxil olublar. Baxdım ki, seyf qapı açıqdır. Hə. Ondan sonra uşaqları da durğuzdum. Evə baxanda baxdıq ki, arxa tərəfdən, alt pəncərədən zadın o milin birini çıxardıblar. Oradan hə, dəmir barmaqlığın birini çıxardıblar, ondan daxil olublar içəri. Çox güman ki, çox güman ki, o qadın çay içməyə çıxanda onlar cad olub. İndi duyuq çıxmır, nədirsə, seyf qapını da çöldən açıq qoyub çıxıb evdən. Evin bütün otaqlarına girən oğrular hər tərəfdə axtarış aparıblar. Mətbəxtdən 1200 manat pul götürülüb. Hadisə zamanı mənzil sahibləri evdə yatılı olublar. Rayon sakini hadisə ilə bağlı rayon polis şöbəsinə məlumat verib. Faktla bağlı rayon polis şöbəsində oğruların tapılması istiqamətində əməliyyat axtarış tədbirləri həyata